Məkkənin Əl-Nur dağındakı kiçik darmağara İslamın doğulduğu yer hesab edilir. Məhəmməd Peyğəmbərin vaxtının çox hissəsini burada keçirdiyini düşünən dindarlar bu mağaranı ziyarət etmək üçün dəniz səviyyəsindən 700 metr hündürlüyə qalxmalı olur. Bu təsvir edilməzdir. Bunun dünyaya təsirini görmək gözəldir. Hər şey burada başlayıb, çox sadə bir yerdə. Burada durmaq belə çətindir. That's where it all started, you know. The very humble thing, you can't even stand there, you know. Həcc müqəddəs Məkkədə hər il keçirilən ziyarətdir. Hər bir müsəlman həyatında heç olmasa bir dəfə həcc ziyarətinə getməlidir. Hira mağarasına qalxmaq ziyarətin rəsmi bir hissəsi olmasa da, dindarların çoxu üçün bu keçmişə, İslamın yarandığı dövrlərə səyahətdir. Təsəvvür edirsinizmi? Bu müqəddəs peyğəmbərin mütəmadi olaraq gəldiyi yerdir və o həyat yoldaşı Xədicə ilə birlikdə o dövrdə buraya gəlirdi və bu sizə bu yüksəkliyə qalxmağa motivasiya verir. Buraya qalxmaq təxminən 40 dəqiqə çəkir və adəti üzrə zəvvarlar dağa həcc üçün münasib geyimdə çıxır. Havanın temperaturu isə selsi ilə müsbət 42 dərəcəyə yaxın olur. Well, it's an intense hike. Bu intensiv gəzinti olduğu üçün havanın temperaturuna əvvəlcədən diqqət yetirmək gərəkdir. Ona görə də biz səfərə səhər tezdən çıxdıq. Burada bir yol var, lakin siz sürüşüb yıxılmamaq üçün diqqətli olmalısınız. Detallarla maraqlanan və axıra dək qalxan zəvvarlar üçün bu inanılmaz bir təcrübədir. Beautiful actually when we experience that our prophet actually Buraya qalxarkən peyğəmbərimizin belə havada bunu etdiyini bilmək çox gözəldir. Peyğəmbərimizin Məkkədən gələrək buraya pilləkan olmadan çıxmasını təsəvvür edirsən. Mən bu hissi çatdıra bilmirəm. I can't speak actually like now and I'm feeling it, sorry. Müsəlmanlar Cəbrailin Məhəmməd peyğəmbəri burada, Əl-Nur mağarasında ziyarət etdiyinə və Qurani Kərim ayələrinin burada nazil olduğuna inanır. Bu il 2 milyondan çox zəvvarın iştirakı ilə həcc ziyarəti avqustun 24-ü başa çatır.